Salam, sizlerin Dolmuş Tarix Asur kanalında hoş gördük. Bir daha oxu kökü ilə bağlı danışmaq istəyirəm. Biz Rus dilində məktəb mənasına gələn şkola sözünün olduğunu görürük. Və İngilis dilində məktəb school olaraq deyilir. Şkola, school. Bu sözlərin əslində eyni söz olduğunu bilirdinizmi? Burada sadəcə olaraq ş, s səsinin fonetik dəyişimindən başqa bir şey yoxdur. Şkola, ş ingilis dilində s kimi deyilir. Şkoladakı k ingilis dilində k kimi qalır. L səsi də yeni olduğu kimi qalır. Qeyd etməliyəm ki, şkola və school sözünün qarşısındakı s əslində ora əlavə olunmuş bir ön şəkilcidir. İndo-Avropa dillərində s şəkilcisinin sözlərin əvvəlinə gəlməsinin xarakterik bir hal olduğunu deməliyəm. Demək ki, biz şkola və school sözünün qarşısındakı sını götürdükdə bunun okul kimi səsləndiyini görəcəyik. Bu okul sözünün günümüz türk dilində okul sözü ilə birbaşa əlaqəsi yoxdur. Bu söhbəti bura gətirmirəm. Amma həmin sözündə latın dilində və fransız dilində olan ekol sözü ilə bağlı olduğunu deməliyəm. Ekol sözü Hind-Avropa dillərində düşüncə, bilik, sənət mənasına gəlir. Ekol sözünü də yəqin ki, ayrı halda necə işləndiyini bilirsiniz. Bu sözün geniş təhlilini vermirəm. Mən həmin o ekol sözünün kökünə qayıdacağam. Amma demək ki, nəyi öyrəndik? Şkola və school sözünün kökü ekol imiş. Hansı ekol? Həmin o ekol ki, Hind-Avropa dillərində bilik və düşüncə mənasına gəlir. Yaxşı, bu söz necə formalaşır? Artıq əvvəlki bölümlərdə də qeyd etdiyim kimi bizim dilimizdə bir ok, oxu sözü var. Hansı ki, qonuşmaq sözü də o kökdən formalaşır. Həmin o okla el sözü birləşərək həm də ekol sözünə çevrilmişdir. Bu hansı ekol sözüdür? Biz ok sözü ilə ök sözünün eyni kök olduğunu qeyd etməliyik. Bunlar niyə ok və ök olaraq fərqli olub, bu başqa bir mövzudur. Türk dilində tanrı sözünün kökü olan ök sözü, ok sözü, el sözü ilə birləşərək ağıl sözünə çevrilir. Biz əvvəlki bölümlərdə bu haqda danışmışıq. Yəni, ərəb dilində kəlam, ağıl mənasında olan söz əslində ök el formasında formalaşmışdır. Və onun tərs kombinasiyası ökel, ağılı formalaşdırır. Onun tərs kombinasiyası isə bizim qarşımıza logo kimi çıxır. Yenə Yunan dilində elm mənasına gəlir. Biz ağıl sözü haqqında ayrıca bir video çəkmişik və ökelin ağıl sözünə çevrildiyini, kəlmə sözünə çevrildiyini, ingilis dilində kol çağırmaq sözünə çevrildiyini və həmçinin kilsə sözünə çevrildiyini və kol sözündə kinin cılaşması ilə dilimizdə çal, çağır sözündəki çal hissəsinə çevrildiyini qeyd etmişəm. Və həmin o okul sözü həm də ekol sözünə çevrilmişdi və ağıl bilik deməkdir. Və daha sonra biz 20-ci əsrin əvvəlində Atatürk dönəmində məktəb sözünün yeni kökü kimi okul, okul sözünün formalaşdığını görürük. Dilçilər qeyd edir ki, okul sözü daha sonra dilçilər tərəfindən formalaşdırılır. Amma həmin dönəmdə biz bilirik ki, Türkiyə ərazisində danışıq ağızları araşdırılıb və bu sözlərdən yeni sözlər yaradılmışdır. Və bu səbəbdən də biz həmin o danışıq dillərinin içində okul sözünün olub rəsmi türkçəyə çevrilibmi, yoxsa dilçilər tərəfindən çevrilibminin cavabını mən şəxsən bilmirəm. Bu ayrıca araşdırılmalıdır. Yəni, günümüzdə türk dilində olan okul sözü, oxu sözündən dilçilər tərəfindən yaradılmış ola bilər və ya həmin o dilçilər Atatürkün əmri ilə danışıq ağızlarını araşdırarkən orada xalqın okul sözünü dediyini və onu rəsmləşdirdiyini ehtimal edə bilərik. Bunun hansı dəqiq variantdır, mən bilmirəm. Amma türk dilində də yenidən biz eyni məntiqlə okul sözünü formalaşdırdığını görürük. Və biz tarixi mənbələrdə okul sözünün şəxsən bizdə qalıb qalmadığını araşdırmalıyıq. Amma
Bizim oku sözündən, ok kökündən, oxumaq kökündən, ağıl, kəlmə, kol, ingiliscə, çal, türkcə və həmçinin Hind-Avropa dilində olan eko, yəni məktəb mənasında olan şkola və skul sözünün kökü olduğu haqqında bir daha düşünməliyik. Və okul sözünü bizim dilimizə yenidən hansı formada qayıtmasını bilmək mənə elə gəlir ki, bizim üçün olduqca vacibdir. Bitdi mi? Xeyr, bitmədi. Üç səmavi dindən sonuncusu olan İslamın kitabı Quran adlanır. Niyə Quran? Quran nə deməkdir? Quran ərəb dilində olan ikra sözü ilə bağlıdır. İkra oxumaq deməkdir. Və biz ikra sözündən qirayət, türkçə tələffüzü ilə qiraat sözünün olduğunu görürük. İkra. İkra oxumaq deməkdir. Və düşünməliyik. Ərəb boğazında o səsi varmı? Bildiyimiz kimi, Ərəb boğazında o saiti, o ünlüsü yoxdur. Bu səbəbdən də Ərəb dilində o səsi fərqli bir sait ilə, ünlü ilə əvəz olunmalı idi. Bunu niyə deyirik? Çünki biz günümüz Azərbaycan türkçəsində oxu sözünün, Türkiyə türkçəsində oku sözünün olduğunu görürük. Qeyd etdiyimiz kimi, okul sözünün də kökü, hansı ki, eski türkçədə və ön türkçədə oxu sözü ok, oku olaraq deyilmişdi. Və artıq topluluqlar bir-birindən ayrıldıqda, Ərəb boğazında o səsi, o ünlüsü, saiti olmadığından o oku sözünü iki kimi deyəcəkdi. Biz əslində ikra sözünün okur, oxur söz kökü ilə bağlı olduğunu düşünməliyik. Burada oxu sözündəki, oku sözündəki o səsi i səsi ilə əvəz olunmuşdu. Okur nədir? Buradakı ok, oxu sözü sonuna ur, hərəkət bildirən hissəni birləşdirərək okur sözünə çevrilmişdi. Kor kökündən qış qır sözünü, xor sözünü, gürüldamaq sözünü və həmçinin ingilis dilində bağırmaq mənasına gələn kray sözünü, rus dilində qışqırmaq mənasına gələn kritsat sözünün olduğunu görürük. Bu sözlərin ilk kökü kırı kökü ilə, okur, oxur kökü ilə bağlıdır və ərəb dilində olan ikra və qirayət sözü əslində oxumağı bildirir, ucadan oxumağı bildirir. Hansı ki, biz bu kökdən xor sözünün olduğunu görürük. Bir oxu sözündən hansı sözlər formalaşıb? Ekol, okul sözü var. Amma biz bunun qədrini bilməmişik. Bir oxu sözündən ikra, qirayət, Quran sözü var. Lakin oxumamışıq. Biz niyə min illərimizi doğru oxumamışıq? Biz mi oxumamışıq? Yoxsa bizə tarixi fərqli oxuduqlar? Bizə verilən tarixi yetərincə oxumuşuq. Mənə elə gəlir ki, artıq bir də öz tariximizi araşdırmaq, yazmaq və oxumaq lazımdır. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə sizinlə görüşmək ümidilə. Thank you.